be adama diyorsun. Sen de ne yaptın? 100 tane var. İnegedi rayonu Biləcəri qəsəbəsi döngə 6 Nurlan Həsənov küçəsində. Uşaq işdən gəlir saat 10-da 11-də. Onun qabağını mən mütləq çıxmalıyam. Bu yarım tikililərin yanında idi, dolu idi burada. O izlə gedirdi, bu izlə gedirdilər. Qaynaq xətti var, heyvanlara aid. Qonşu bir faqriti vardı burada. Gəldi onu apardı. Sahibsizliklər həddindən artıq çoxdur. Uşaqlar çölə çıxıb oynaya bilmir. Özümüz də gedib gələ bilmirik. Sürü ilə gəlirlər. Sürüyə sürü. Lap bir gecə burada uşağı sığmışlar küncə. Çığırdı elə telefonla mənə danışa-danışayım amma it gəlir ucu üstümə buradadılar. İtin əlinə biz bezmişik. Səhər işə gedirsən it sürünə cumur üstüvə. Sahibsiz itlər. Bax bu gördüyünüz elə zibilliyə yığışırlar. Qonşular bax zibillər atılır stolbanın altına. Bir dənə zibil qutusu yoxdur. Ona görə bütün it oradadır. Bax 7-nin yarısı burada bir də qadını yedi yaşı mən tezdən işə gəlmişdim. Qoyma. Ora bir 20-30 dənə it yığılır. Skora da gələn bir. Çox bərbad günündə. Yolumuz yol deyil. Yəni hər şeydə hansınla deyim. Bax göz qabağında da qardaş. Gəlinin uşağını it az qaldı parçalaya. Zibili gətirir tökür bura çıxır. Kim gətirirdi? Tanıyırıq ki. Tullayır ora çıxır gedir. O salafanda nə olur? Sür, sümük. İt də yığılmalıdır da ora. Zibili hara atıblar? Bax yerə. Qutu boş. Vətəndaşlardan xahiş olunur ki, zibil atanda qutuya atın. Bax, bura yox. Gətirib bura qoyublar zibillərin və burada hər dəqiqə təhlükə ola bilər. Buradan da qaz ana xətti keçir. Sonra deyirlər ki, sahibsiz itlər çoxalıb. Sahibsiz itlər qida üçün gəzirlər, çoxalır. İki gündür bu zibil qablarında əşiblər. Buralar elə olurdu ki, zibil əlindən tərpəşmək olmurdu. Bu yol ki, bir balaca yağış yağır ha. Bu uşaqlar necə gedib gəlsinlər məktəbə? Qabını çıxartın, hamısını atırlar yerin üstünə, biz də yerdə məcbur yığaq. Hamısı atırlar yerə, çıxıb gedirlər, heç maşından düşmürlər yerə. Xahiş olunur ki, yerə atmasınlar yerə, qab boşdur, qabını çıxartsınlar.